Salam uşaqlar, bugün bizimlə Dövlət İmtahan Mərkəzinin hazırladığı 6-cı sinif coğrafiya deyim test tapşırığına deyəcək. Birinci bölməmiz 3, variant A. Gəlin ilk sualdan başlayaq. Birinci sualda deyilir, yer qabığının hansı tipləri vardır? A. Materik və quru. Xeyr uşaqlar, yer qabığının materik və quru tipləri yoxdur. Bunu götürmürük. Daha sonra B. Dəniz və okyan. Xeyr uşaqlar, dəniz və okyan da onun tipləri deyil, materik və okyan. Bəli uşaqlar, yer qabığının materik və okyan tipləri vardır. D. Düzənlik və ovalı. Xeyr. Doğru cavab birincisi də C variantıdır. Keçin şimdi. Zəlzələ hadisəsi nəyə deyilir? A. Vulkan püskürməsinə. Xeyr uşaqlar, buna vulkan hadisəsi deyilir. Yanar yarğanların sürətli inkişafına, kanyon və terrasların tədricən genişlənməsinə, yerin ani vaxt ərzində titrəməsinə. Uşaq B. Yarğanların sürətli inkişafına və kanyon və terrasların tədricən genişlənməsinə zəlzələ deyilmir. Yerin ani vaxt ərzində titrəməsinə zəlzələ deyilir. Biz 2-yə də doğru cavabımız D variantıdır. Keçəyin üçün çalışmayın. Yer qabığındakı titrəyişlərə qeyd alan cihaz hansıdır? A. Seismograf. B. Uşaqlar doğru deyirsiniz. Yerin qabığında titrəyişləri, yəni zəlzələnin ölçüsünü qeyd alan cihaz seismografdır. O, Richter şkalası əsasında işləyir. Barograf yox, telodif və nivellir və teodolit. Bunların heç biri yer qabığındakı titrəyişləri qeyd alan cihaz deyil. Doğru cavab A variantı. Keçən dördüncü, vulkanın elementlərini müəyyən edin. Bildiyimiz üçün uşaqlar, bu 2 kraterdir. Ən üstdən başlayıq, 2 kraterdir. 1 boğazdır, 3 isə ocaqdır. Yanardağın ocağıdır. Gəlin biz burdan əvvəlcə doğru cavablarımızı yazaq bura. Bu kraterdir, yumru, dairəvi olur krater. Bu boğaz. Bu da nədir uşaqlar? Bəli, ocaqdır. Deməli, bizim burada doğru cavabımız 1-ə boğaz, 2-yə krater, 3-ə də ocaqdır. Yəni, doğru cavab C variantıdır. Dönüncə bizim doğru cavabımız C variantıdır. Keçəyən 5-ci çalışmaya. Təsərrüfatın inkişafı üçün istifadə olunan yeraltı sərvətlər adlanır. A. Yer qabığı. Xeyr uşaqlar, bu yer qabığı adlanmır. Mantia. Xeyr. Dərinlik süxurları. Xeyr. Faydalı qazıntılar. Bəli uşaqlar, təsərrüfatın inkişafı üçün istifadə olunan yeraltı sərvətlər faydalı qazıntılar adlanır. Keçəyən 6-cı çalışmaya. Yer qabığının minimum qalınlığı müşahidə olunur. A. Mərkəzi Asiyada. B. Qarabağ vulkanik yaylasında. C. Xəzər dənizində. D. Mariana çökəyində. Bildiyimiz uşaqlar, yer qabığının minimum qalınlığı Mariana çökəyində 1-5 kilometr qalınlığı müşahidə olunur. Doğru cavab D variantıdır. Keçən 7-ci çalışmaya. Sıxıntı təsvir olunmuşdur. Çökmə süxur, granit və bazalt. A. Okyan və materikin yer qabığı. B. Yarğın və qovbu şəbəkəsi. Horst və Trabin, ovalıq və terras. Bildiyimiz üçün uşaqlar bu, çökmə süxur, granit və bazalt. Bunlar yer qabığında olan süxurlardır. Demə, okyan və materikin yer qabığıdır. Doğru cavab A variantıdır. Yarğan və qovbu şəbəkəsi xeyir. Horst və Trabin xeyir. Ovalıq və terras bu da götürmürük. Doğru cavab A variantıdır. Gəlin işarəliyik. Keçəyin 8-ci çalışmaya. Dünya və Azərbaycanın ən uca zirvələrinin mütləq hündürlüklərinin fərqini hesablayın. Gəlin metrləri hesablayaq. Yanlış ola biz dünyada olan ən böyük hündürlük nədir? Bəli, Comolungma burada yazaq. Comu, yəni Everest. Qısaca Everest yazaq. Everest. Bildiyiniz kimi uşaqlar Everest. Everest. Nəsədir uşaqlar? Bəli, 8848-dir. 8848 metrdir. Azərbaycanda olan isə bazar düzüdür. Bazar düzü. Düzü. Bu isə 4466-dir. 4466. Yenidir burada da onların fərqini hesablayaq. Onların fərqi bura qoyaq. 8848 yazalım. 8848 çıxılsın 4466.
Bildiyimiz yumuşalı biz burada hesablama əməlini aparsaq. Son. 8-dən 6-dan çıxdı 2. 1 qoysaq 14-dən 6-dan çıxsaq edəcək 8. Daha sonra 7-dən 4-dan çıxsaq edəcək 3. 8-dən 4, 4. 4382 metr. Deməli, dünyanın və Azərbaycan ən uzaq zirvələrinin mütləq hündürlüklərinin fərqi 4382 metrdir. Gəlin onu da dairəyə alaq. Deməli, burada bizim doğru cavabımız 4382 metrdir. Keçəyin çalışmaya. Uşaq, 9-cu çalışmada deyilir. Bitki və heyvan qalıqlarından əmələ gələn çökmə süxurlar. Gəlin biz burada əvvəlcə çökmə süxurları qeyd edək. Granit torf. Bildiyiniz kimi uşaqlar torf çökmə süxurdur. Lakin granit çökmə süxur deyil. Ona görə bunu götürməliyik. Bazalt da maqmatik süxurdur. Burada yuxarıda da granit da maqmatik süxurdur. Daş kömür. Bəli uşaqlar, daş kömür doğru deyirsiniz. O, heyvan qalıqlarını, bitki və heyvan qalıqlarını qalıqlarına yaranmışdır. Deməli, 3-ü götürürük. Yanar şist, tor. Bildiyimiz uşaqlar burada yanar şist nədir uşaqlar? Bəli uşaqlar, yanar şist aşınma nəticəsində meydana gəlmişdir. Ona görə bunu götürmürük. Burada torf doğrudur, amma yanar şisti götürmürük. Ona görə bunu da götürmürük. 4 götürmürük. Gil. Bildiyimiz uşaqlar gil, çökmə suxudur. Onlar da tikintidən gil istifadə olunur. Yəni bunlar bitki və heyvan qalıqlarına əmələ gəlmir. Ona görə bunu da götürmürük. Neft, bildiyimiz uşaqlar. Neft isə bitki və heyvan qalıqlarından əmələ gəlmişdir. Deməli, burada nefti də götürmüş. Doğru cavab 3 və 6. Keçəyin 10-cu çalışmaya. Uyğunluğu müəyyən edin. Dağ düzənlik. Dağ nə adlanır? Düzənlik nə adlanır? Dağın hissələrini gəlin müəyyən edək. Düzənliyin də hissələrini, növlərini də müəyyən edək. Gəlin bunları yazaq. Əvvəlcə dağın hissələrinə baxaq. Yayla, xeyro düzənlikdir. Yamac, bəli, 1-1, 1-1. Sonra zirvə, C. Ovalı, xeyir, ətək, bəli, ətəkdə E. Daha sonra buna 2-yə ovalıq, daha doğrusu A yayla, yazalım A, A yazdıq, daha sonra B-ni yazdıq, C-ni yazdıq, E-ni yazdıq, D, ovalıq, bəli uşaqlar, düzənliyə də ovalıq aiddir, D. Deməli, bizim doğru cavablarımız 1-ə, gəlin yazalım, 1-ə, B, C, E, 1-ə, B, C, E. Daha sonra 2-yə isə A və D doğrudur. Gəlin bunda. Mötəriz yalaq. 2-yə isə A və D doğrudur. 1-ə, B, C, E. 2-yə də A və D. Uşaqlar, kanalıma abunə olmağı və like atmağı unutmayın. Kanalıma abunə olun ki, bu cür videoların ardı gəlsin. Gəlin, birlikdə öyrənək. Uşaqlar, kanalıma paylaşmağı da unutmayın ki, bizim izləyicilərimizin sayı artsın və bu cür videoların ardı daha çox gəlsin. Gəlin, birlikdə öyrənək.